Pərviz demişkən, iki dost, iki qardaş, gəlin qaynana və yaxud da şəhərdə nə vaxtsa qonşu olublarsa, evləri plana düşübsə, gəlib yenidən bir yerdə qonşu olmaq istəyirsə, bu evlərə sahib ola bilər. 56 min manata iki yanaşı kupçalı həyət evi satılır. Bir məhəllədə. Kanalizasiya mərkəzidir. Qaz, su, işıq daimidir. Baxın, sayğacları qoyulub. Küçəsi enlidir. Həyətyanı sahəyə avtomobil daxil ola bilir. Hündür zirzəmisi var. Yerdən kürsülüdür. Paket damdır. Kəməri, fundament atılıb. Yəni həyət evinə aid olan bütün xüsusiyyətləri özündə cəmləşdirib. Baxın, belə bir evdir. Masazırda Cantəbə ərazisində yerləşir. İki yanaşı evdir. Bir daha da qeyd edirəm. Yəni iki yaxın qohum, ata, oğul, gəlin, qaynana, iki dost, qardaş gəlib, yəni bir məhəllədən ev ala bilər. Bura zaldır. Hamamın aksesuarları quraşdırılıb, bütün otaqlarda işıqlı pəncərəsi var. Satışda olan ən ucuz kupçalı evlərdəndir və məhdud saydadır. 2 ədəd qalıb. Bu məhəllədə bir neçə evimiz var idi, hamısı satılıb. Cəmi baxın bu evlər qalıb. Nağd şəkildə satılır, razılaşmaq olacaq.